Hər vaxtınız xeyir, Sportinfo TV izləyiciləri, hər birinizi xoş gördük. Mən Elçin Cəfərov, Sportinfo TV-nin yeni YouTube layihəsi Futbol Manşet verilişi ilə qarşınızdayam. Hər zaman olduğu kimi bu dəfə də gündəm doludur, mövzular çoxdur. Azərbaycan idman mediasında yazılan xəbərlər, futbolumuz o qədər böyük olmasa da, amma futbolumuzun içərisində cərəyan edən hadisələr çox böyükdür, genişdir. Maraqlı müzakirələr var, mövzular var. Və verilişimizə keçməmişdən öncə Sportinfo TV-nin YouTube kanalına abunə olmağı və izlədiyiniz videoları bəyənməyi sizdən xahiş edirik. Qonağım yenə də dəyərli həmkarlarımdan biridir. Azərbaycan idman mediasında çox xüsusi çəkisi olan, Azərbaycan futbol şərhçiliyində çox önəmli bir yeri tutan Ramiz Mirzəzadədir. Ramiz, xoş gördük, xoş gəlmişsiniz. Xoş gününüzə gələk. Təşəkkürlər dəvətiniz üçün Elçin, minnətdaram. Mən də Sportinfo TV-nin bu yeni layihəsini təbrik edirəm bu münasibətlə, yeni layihə münasibəti ilə və inanıram ki, Azərbaycan mediasında, yazı mətbuatında Sportinfonun illərdir o formalaşdırdığı bir imic var. Sizin TV layihəniz, bu yeni layihənizdə sən buradasansa və Sportinfodursa bu layihənin əsas memarı, əlbəttə ki, mənə elə gəlir, çox da uğurlu və tutarlı olacaq inşallah. Təşəkkür edirəm. Futbol Manşet verilişinin bu buraxılışından etibarən rəsmi tərəfdaşı var və belə ki, Qolat Sport Service and Football Agency bugündən etibarən artıq Futbol Manşet verilişinin əsas sponsoru olacaq. İstəyirsiniz məlumat verim, Qolat Sport Service and Football Agency 2015-ci ildə kiçik bir komanda ilə hobbi kimi başlanılan işə 3 il sonra daha da genişlənməklə rəsmi şirkətə çevrilib. Şirkət olaraq, eyni zamanda şirkət idman turnirlərinin xüsusilə təşkilində ölkənin ən tanınan qurumudur və şirkət olaraq xaricdə futbol dərsləri və yaxud da ölkədən kənardan mütəxəssisləri Azərbaycana dəvət edərək gənc futbolculara dərslər keçirilməsi üçün proqramlar həyata keçirir. Son bir ildə isə şirkətə daha bir xidmət sahəsi əlavə edilib. Bu FIFA agentliyi xidmətidir. Əziz dostlar, verilişə, müzakirələrə başlamamışdan öncə dəyərli həmkarlarım Ramiz Mirzəzadə və Tərlan Şahinoğlu'nun yaratdıqları bir YouTube kanalı haqqında məlumat vermək istəyirəm. Adı Futbolissimodur. Elə buradan da gördüyünüz kimi daxil olun. Linkə daxil olun və həmin o YouTube platformasında Ramizin və Tərlanın çox maraqlı müzakirələri ilə, şərhləri ilə tanış olacaqsınız. Yəni futbola nə aid varsa hamısı o YouTube kanalındadır. Ramiz, uğurlar arzu edirəm. İstəyirsən müzakirəmizə başlayaq. Buyurun. Birinci, dünənki qarşılaşma, daha doğrusu çox maraqlı, gərgin idman mübarizəsi şəraitində keçdi, xüsusilə futbol. Baş məşqçilərin birinci və ikinci hissədə etdiyi taktiki dəyişikliklər bir tərəfinki tutdu, digər tərəfinki belə deyək, ilişdi. Neftçi Zirə qarşılaşması, elə şərhdə də sən özün idin. Sən də oyunun müəyyən bölümlərində tempin aşağı olmağı sənin o şərhinlə daha da yüksəldi, belə deyək, adrenalin qatdın. Elə bununla bağlı xəbər dərc olunub, yəni Neftçi Zirə 75-ci məğlubiyyət, 350-ci qol. Neftçi Azərbaycan çempionatlarında 75-ci ev məğlubiyyətini alıb. Xüsusilə Peşəkar Futbol Liqasının rəsmi saytının verdiyi xəbərə görə Ağqaralar öz meydanındakı 473-cü görüşdə 75-ci dəfə xalsız qalıb. Bu qarşılaşmada buraxılan ilk top isə qonaqların 350-ci qolu olub. Yəni, Azərbaycan çempionatlarında 75-ci ev məğlubiyyətini Neftçi aldı və kimdən? Rəşad Sadıqovun zirəsindən. Oyunla bağlı nə deyərdim? Biz düzdür Sportinfo TV-də yəqin ki, tamaşaçılar izləyib, oyunla bağlı müəyyən fikirlər səsləndirmişəm mən və burada baş məşqçilərin oyuna müdaxiləsi, heyət fərqi, heyətin keyfiyyət fərqi də yenə öz sözünü dedi. Zirə və Neftçi. Əvvəla Azərbaycan çempionatının sonlarına doğru artıq 30-cu tur yekunlaşdı və məncə turun ən maraqlı, həm də ən bol qollu görüşü sonuncu oyunu idi. Neftçinin kapitanı, milli komandamızın üzvü Rıza Cəfərovun 50-ci oyunu idi, yubiley qarşılaşması idi bu görüş və bu oyunda qapısından 4 qol buraxdı. İndi Rızanın pasivinə bu qolların hamısını yazmasaq da bir qapısı üçün əlbəttə ki 50-ci yubiley oyununda 4 qol buraxması da o qədər yadda qalan bir məqam olmayacaq yəqin ki.
Neftçinin məğlubiyyətinə gəlincə mən elə gəlir ki, Neftçinin birinci hissədəki oyunu çox yaxşı və tutarlı alırdı. Yaxşı oynayırdılar, yəni zirə üçün meydanda zonaları çox yaxşı bağlayırdılar. Xüsusilə mən bu mövsüm Neftçinin heyətindəki ən yaxşı oyunçulardan biri kimi Edvin Kuçun adını çəkməliyəm ki, yəni Azərbaycan çempionatı səviyyəsində çox əla futbolçudur. Həqiqətən razılaşırsan ki, Edvin Kuç təsəvvür edin ki, milli komandada Montenegro millisində Yankoviçin ehtiyatda saxlayan adamdır Edvin Kuç. O qədər keyfiyyətli addır. Oyunuyla da bunu göstərir. Sadəcə təkdir. Yəni düzdür. Emin Mahmudov bəlkə qoşulanda sıralara bu aktivlik daha da artacaq, bir qədər önə doğru oynamaq daha da artacaq, amma fikir verirsənsə Ozoviçin ora yardım etməsi, Elvin Camalovun bəli qoşulması xeyli Neftçinin yarımdafa xəttini sürətləndirib oyunu. Yəni orada bir dinamika yaranıb, amma digər yerlərdə yaralıdır Neftçi. Yəni müdafiənin mərkəzində bəlkə də ikisi də tərifləmişdim. Yuri Matias'ın inanma oyunu var idisə, ikinci hissənin məncə anti qəhrəmanlarından biri idi Yuri Matias. Məncə Matias canlı bombadır. Yəni sənin də fikrində razıyam ki, yəni o bəzən elə hərəkət eləyir ki, bütün o oyun boyu çəkdiyi əziyyətin üstündən xətt çəkir. Yəni bu gün həm Neftçinin zirəyə məğlub olduğu görüşdə, Ceyhun Nuriyevin vurduğu qolda birbaşa səhvi var idi. Getdi öndə qaydanı pozdu, qaldı orada. Gəldi komandası qol buraxdı. Yəni Matias bəlkə də yaxşı keyfiyyətli fiqurdur, amma bilmirəm, yəni bu qədər ona niyə tapşırıq verilir və yaxud da tapşırıqdan kənar öhdəliyi daha çox verilir. Mən bəlkə Samir Abbasov üzr istəyirəm, ona bəlkə daha çox belə deyək, azadlıq verib meydanda ki, yəni hücumlara da qatıl, müdafiənin sağında da oyna. Yəni bəzən bu artıqlıq komandaya təsir göstərir. Ümumiyyətlə bütün bu məğlubiyyətin, yəni zirə məğlubiyyəti götürüb Yuri Matias'ın üzərinə yıxmağa dəyməz, amma sənin bayaq qeyd etdiyin məqam məncə Rəşad Sadıqovun materiallı, əlindəki material daha keyfiyyətlidir və fasilədəcə dəyişikliklərin dərhal nəticə verdi. Yəni çox maraqlıdır. Yəni 2-0 irəlidəsən, yəni həqiqətən, yəni hər zaman söyləyirik. Neftçinin adı var. Formanın çəkisi var qardaş. Yəni formanı qoydun ora, bir xalı ən azı qazanmalısan. Yəni bu forma bunu deyir. Təəssüf olsun ki, bu gün Neftçidə ümumiyyətlə forma geyən futbolçuların mən deyərdim 80% o məsuliyyəti dərk eləmir. Nə olduğunu bilmir. Neftçi kimi bəlkə də klubdan ayrılandan sonra onu dərk eləyəcək, amma hələ ki onu dərk eləmir. Azarkeşləri o dəstəyi məncə kölgədə qalır bu uğursuz çıxışlarla. Yəni bir sözlə yavaş-yavaş Samir Abbasov türlər demişkən balonu şişdi, artıq partlamaq üzrədir. Yəni səncə bu mövsümün sonuna qədər o məncə baxın, məncə indi sənin də fikrin önəmlidir. Sabah Neftçi oyununda bir baş məşqçinin necə filmlərdə deyirik, kəlləsi gedəcək. Sabah Neftçi kubok maçından, cavab maçından sonra bir baş məşqçinin kəlləsi gedəcək. Ya o olacaq Samir Abbasov, ya olacaq Berezutski. Bəs hər ikisinin bir müsbət rıçağı var mı əlində? Məsələn, biz bu il gəlmişik. Bəlkə də Samir Abbasova görə hansı ki onu kluba dəvət eləyənlər, cəhd göstərənlər, bəlkə də nələrsə bir hərəkətlilik yaranar, onu saxlaya bilərlər. Ehtimal ki, ən azı bir neçə, ən azı yarım belə deyib bir dövrə də şans verək növbəti mövsümün əvvəlində. Amma Berezutski legioner, bəli, amma yəni görünən odur ki, məncə Sabah klubu rəhbərliyi də, yəni mövzudan mövzuya keçirik. Sabah klubu rəhbərliyi də Berezutskinin oyunundan belə enişli yoxuşlu qrafikasından narazıdır. Razı olunacaq tərəfi yoxdur. Amma zirədə hər şey dörd-dörtlükdür bu günlərim. Rəşad Sadıqov arzuladığı o oyun nizam-intizamını komanda 4-0-da geri olsa, 3-1-də irəlidə olsa fərq eləmir. O oyun nizam-intizamı var. O nizam-intizamdan qopmur komanda. Ən önəmli üstünlüyü budur. Hücum fazasına təşkil edən oyunçular isə, transfer edilən oyunçular isə yəni öz sözlərini deyirlər. Bircə bəlkə də narazı. Bilmirəm, Neftçidə David Volkov kimi oyunçu var. Yoxdur. Tamamlayıcı olaraq. Utsik kimi oyunçu var. O da yoxdur. Hələ o Sumanı demirəm. Ondan sonra Cibrilanı demirəm. Yox, yəni açığı, yəni heyət fərqi çoxdur. Yəni zirə gedir, zirənin seleksiyaçıları gedir, tapır gətirir. Bu boyda böyük, bu boyda azarkeş kütləsi geniş olan. Yəni tariximiz deyirik hər zaman Neftçiyə. Neftçi isə gedir, nə bilim, hansısa Afrikanın cəngəlliklərindən və yaxud da hansısa yanacaq doldurma məntəqəsindən oyunçular tutur gətirir. Qardaş, bu oyunçuların Neftçidə nə işi var? Bax, bu oyunçuların, bax, Kuçar şans vermək. Bu mövsüm Neftçini bir oyun bəyənmişdim. O da ki, Qarabağdan ilk dövrə.
möhtəşəm oynamışlar. O temp, baskı, Qarabağın topuna çıxmanı. Yəni bu oyunu 30 dəqiqə nümayiş elətdirirsənsə, bu oyunu 70 dəqiqəyə yay, amma normal bir nəticə qazan da. Yəni bir atımlıq barıtın var, onu da elə ilk 30 dəqiqədə həll edirsən, çıxır gedir. Çünki baxın, yəni Neftçinin sənə də sözlərinə qatılıram. Düzdür, indi məsələn Alex Fernandez gəlib komandaya, eləmi? Bu cəngəlliklərdən gəlməyib. Gəlməyinə Rusiya üçün Baltikadan gəlib səslənirsə. Ora necə gedib? O da cəngəllikdən gedib. Məsələ orasındadır ki, bu futbolçu Neftçiyə gələndə onu kim gətirib ora? Onu kim gətirib? Əsas sual odur. Yəni belə təqdimatı falan hər şey gözəl. Amma məsələn mən Şamaxı oyunda da şərtdə idim. İndi Zirədə də şərtdə idim. Nə Şamaxı ilə oyunda bir futbol oynadı bu futbolçu. Mən xatırladığım qədərilə. Zirə ilə oyunda isə ümumiyyətlə fiyasko, yəni bu futbolçu oyuna daxil olub şərt zamanında gedirdim. Yəni bu futbolçu meydana daxil olan kimi Elçin cəmi 2 hərəkət elədi. Birincisində çox kobud oynadı, hakim bağışladı. İkincisində o qədər köntöy girdi ki, hakim gəldi, sarı vərəqə verdi. Sonra bu insanın ayaqla oynayıb bir düzgün ötürməsini görmədik biz. Öz akademiyasına, öz futbol, düzdür, əsas heyətdə yer alır, önəmli. Amma Azərbaycanlı futbolçular çox idi. Məsələn, bax, mən onu qeyd edeyim ki, yəni Neftçi 2-də hal-hazırda elə istedadlı oyunçular var ki, yəni o Alexin 1000 qatına belə bərabər. 1000 Alex gətir, onu dəyişmərəm. Onun gördüyü faydalı şəms. Hansı Alex? O baxır, hansı Alex, o da çox gözəl var. Yəni Alex güclü addır. Rusiyadan gələn Alex. Yəni Alex yaxşı, amma bu yaxşı çıxmır. Böyük camiyə, böyük kluba, Neftçi kimi dəyərləri olan, tarixi olan, yəni bu kluba bu cür futbol yaraşmır. Ya qıfıllasınlar, ya sil başdan məşhur mahnıda deyildiyi kimi Kibariyənin sil başdan. Oradan rejissorumuzdan xahiş edirəm, o sil başdanı təqdim edirsən, biz səsləndirərkən bu fikirləri zəhmət olmasa, sil başdan bu nə qədər sil başdan olar? Yəni olmalıdır. Yəni bir dəfəni, yəni təmizləmə işi olmalıdır. Ya tamam deyilməlidir, ya davam deyilməlidir, qardaş. Yəni bu Neftçi belə olmaz. İdarəçilik dəyişdi, hər şey yaxşı. Çox önəmli idarəçilikdə fiqurlar var, insanlar tanıyırıq bir çoxumuz. Bəli. Amma o idarəçiliyi də bu futbol kölgədə qoyur və daha da bərbad vəziyyətə salır. Bir tərəfdə güllük gülistanlıqdır deyək. Məsələn, təqdimat, hər şey möhtəşəm. Onlar möhtəşəm. Məsələn, baxırsan mətbuat konfransı, Samir Abbasovun qarşısındakı o LED paylaşımlarda hər şey mükəmməl. Meydanda futbolçular, yəni futbolçuların işi o deyil də. O futbolçular nə vaxt düzələcək? Mən Samir Abbasov da, yəni necə baş məşqçidir. Birinci növbədə o cavab etdi bütün suallara. O da çox dünənlərim Samir Abbasovun sifətində artıq bir narahatlıq, nigarançılıq var. Yox, məsələ arasında çox da üstünə gedənmir. Bizim məsələn Sadiq sual verdi, bildirir ki, üstünə gedənmərəm, qabaqda sabahla oyun var. Mövsüm üçün ən həlledici oyundur. Orada da uduzdunsa vəssalam. Onda başlayacaq, biçin başlayacaq orada. Onda mən ona görə də deyirəm. Həftənin kubokda afişası sabah Neftçi oyununda yaz, rejissor yaz. Bir kəllə gedəcək. O hansı komandanın baş məşqçisi olacaq, onu isə zaman göstərəcək. Digər mövzularımız var. İstəyirsən keçək. Və son bir həftə ərzində yaşanan futbol camiasında yaşanan hadisələrdən biri Affanın hesabatı oldu. Nələr oldu, nələrdən danışıldı? Bilirsən ki, Affanın 33-cü hesabat konfransı keçirilib və Sportinfo az saytı xəbər verir ki, həmin o görüşdə xüsusilə Rövşən Nəcəfin səsləndirdiyi milli komandamızın son oyunlardakı uğursuz nəticələrindən razı qalmadığını bildirib, bəli, və qeyd edib millimizin baş məşqçisi Fernando Santuşla görüşümüz oldu. Komandamızın qarşıdakı oyunlarda yaxşı nəticələr qazanacağına ümid edirik. Avro 2028-ci seçimi mərhələsində uğurlu çıxışı hədəfi dəyişməz olaraq qalır. Yəni biz də həftələrlə hər oyundan sonra danışırıq, deyirik, yazırıq, çizirik. Yəni ki, milli komandamız niyə bu gündədir, niyə bərbad vəziyyətdədir? Maraqlı tənqidi fikirlər səsləndirdi Affa rəhbərliyi, bir il ötüb onların fəaliyyətə başlamağından müəyyən problemləri dilə gətirdilər. Yəni getdik hardasa məktəb açdıq, neynədik, neçə top aldıq, neçə əlcək aldıq, neçə forma aldıq, nə bilim getdik hansı otu təmizlədik, hansı qazonunu, yeni qazon saldıq, ondan danışmadılar. Futbolumuzun
daha dərin problemlərindən danışılır. Uşaq futbolunun biabırçı vəziyyətindən danışılır. Və baş şahid buna çox konkret olaraq bildirdi ki, yəni bunu elə hər dəfə taptologiya kimi deməyən bir mənası yoxdur. Başlamaq lazımdır, özü də kəskin şəkildə hansısa bir istiqamətdə əməli işlər görülməlidir. Bəli. Yəni bu da məncə hələ ki milli komanda, indeks milli komandadır. Bu gün AFFA rəhbərliyi tərəfindən maddi texniki bazanın mükəmməlləşdirilməsi istiqamətində işlər görülə bilər. Amma meydanda nəticə olmayandan sonra elə Neftçiyə qayıdırıq. Hər şey fiyasko. Yəni çünki tamaşaçı azarkeş gücünün görünən tərəfinə baxır. Aynanın görünən tərəfinə baxır. İş orasındadır ki, yəni əgər digər tərəfdə düzgün o altyapı işləri düzgün görülürsə, yəni mümkün deyil ki, bu üstə də gəlib təsir eləməsin. Bu mümkün deyil ki, qırılma yoxdursa... O düzgün işlər görürsə, zamanla nəticələr qazanılır. Yəni, o icazda müəyyən fikirlər, səsən müxtəlif rəqəmlər açıqlandı, nələr görüldü, nə strategiyanın qəbulu ilə bağlı, nə işlərin hansı formada olduğu deyildi. Məncə, bu mövzuya bir ildən sonra toxunsaq daha yaxşı olar. Allah qismət eləsin, salamatçılıq olsun. Yəni, 2-ci il dönümündən sonra nələr baş verdi. Və əsas məsələ elə yeni AFFA rəhbərliyinin qəbul etdiyi belə deyək, həm limitlə bağlı məsələ, legioner limitinin sərbəst buraxılması ilə bağlı məsələdir. Eyni zamanda komanda sayının artırılması və bu komanda sayının artırılması Ramiz, Premier Liga klublarına ayrılacaq vəsaitin azalması ilə bağlı xəbərlər dolaşmaqdadır. Elə bu xəbərimiz də ondan bağlıdır. Ayxan Abbasov Şamaxı klubunun baş məşqçisi Sumqayıtla qarşılaşmadan sonra jurnalistlərin suallarına cavab verib. Sportinfo xəbər verir ki, bölgə təmsilçisinin baş məşqçisi Ayxan Abbasov maçdan sonra mətbuat konferansında növbəti mövsümdə klublara dövlətin ayırdığı vəsaitin məbləği azalacaq. Bu sizi necə təsir edəcək Şamaxı klubu olaraq suala belə cavab verib. Tək komandayıq ki, sponsorumuz yoxdur. Qeyri-rəsmi olsa da digərlərinin sponsoru var və eyni zamanda Qəbələ və İmişlinin də sponsoru olacaq, bəli, onların da olacaq. Yəni, bütün klublar Avrokuboklar üçün oynamalıdır, qarşımıza büdcəmizə uyğun hədəfi qoyacaq. Yəni, deyir ki, bu büdcə azaldılsa, komandanı Premier Ligada saxlamaq, həm gənclərə şans vermək, belə komandalar olsa yeni futbolcular çıxacaq, gənclər oynamalıdır, komanda sayı çox olsa, gənclər oynasa rəqabət olacaq deyib. Hər kəs qarşısına məqsəd qoymalı. Bizim də məqsədimiz var. Gələn ildə bunu davam etdirəcəyik. Amma bunun zərbəsinin bir növ sponsoru olmadığına görə məhz bu məbləğin azalması istər-istəməz klubun oyununa da təsirsiz ötüşməyəcəyini deyil. Bir məsələ var. Yəni, indi 12 komandaya ayrılan ümumi bir məbləğ var. Əvvəl 10 komanda arasında bölünürdü. İndi bölünəcək 12 komanda arasında. Ola bilər ki, bu məbləğ gələcəkdə, məsələn, komanda sayı 14-ə qalxsa, bu məbləğ artırılacaq ümumi məbləğ. Yoxsa yenə bu məbləğ 14 komanda arasında bölünəcək. Bu da maraqlıdır. Çünki klublar xüsusilə Şamaxını başa düşürlər. Yəni, Ayxan Abbasov orada haqlı olaraq fikir bildirib ki, hər kəsin sponsoru var, bizim sponsorumuz yoxdur və o məbləğ əvvəl 3 milyona komanda saxlayırdınsa, indi yarım milyon da azalır bu məbləğ. Sən çalışmalısan ki, özdə legioner limiti olmayan bir çempionatda o məbləğlə sən çempionatda qalasan. Dəhşət, çətin. Çox çətin olacaq, eləmi? Yəni, real baxanda çətin məsələ. Hər mövsüm Ayxan Abbasov yerli oyuncu ilə hər bir böyürbaşını legionerlə düzəldib çempionatda qalmaq osan məsələ deyil. Axı, bunun enişi var, çıxışı var. Sabah gələn komanda Qəbələnin strategiyası fərqli olacaq. Bəlkə İmişli gələcək və ya hansısa digər bir komanda gələcək. Onların büdcəsi, onların sponsoru nə qədər pul ayıracaq, ortada da əlbəttə bir disbalans yaranır. İndi bəlkə də deyilənə görə indi Şamaxı komandasının gənclər komandası olma ehtimalı var. Ayxan Abbasovun işləməsi. Bazar olma. Bəli, bazar olma ehtimalı var. Yəni, belə olan təqdirdə əlbəttə ki, onlar üçün də güzəşt ediləcək. Çünki məncə elə olsa daha yaxşı olur. Çünki yəni deyilənə görə indi Azərbaycan Futbol Federasiyaları Assosiasiyası Şamaxı və ya hər hansı bir digər komanda gənclərin oynayırsa onlara əlavə ödəniş eləyəcək. Aynen, bəli. Sən çalışacaqsan, həm gəncləri oynadasan, həm də liqada qalsan. Düzdür, bu çətindir, amma yəni pulu da asan vermirlər heç kimə. Yəni, sən o pulu qazanmaq üçün ona görə də, yəni nələrsə edin, bəlkə də sən də qeyd etdiyin kimi Şamaxı üçün ən ideal variant odur, gənclər millisinin. Bir zamanlar Şəfa bəli, bir zamanlar var idi. Buna əvvəl Ukrayna futbolunda xatırlayırsansa Dinamo Kiyev nümunəsi vardı. İllər öncə Labanovski. Ancaq yerli SSR millisinin və ya da Ukraynanın daha sonra
əsas heyətini demək olar ki, Dinamo Kiyevin gəncləri Yəni formalaşdırdı. o düzgün yanaşmalar və məncə bir çoxlarımız da onu aldı. Və sənin fikrincə, mən sən maraqlı, yəni sırf bu legioner limitinin ləğvi, baxın mən indi burada sabahın prezidentinin fikri var, ona toxunacağıq. Sənin fikrincə bu legioner limitinin ləğvi futbolumuz üçün nə qədər müsbət təsir olacaq? Legioner limitinin ləğvində məncə yenə yəni onsuz transfer edən, əcnəbi oyunçu gətirəcək. Limit də olsa, olmasa da, yəni gətirəcəklər, amma sərbəst olması məsələsi var. Bu məncə futbolçularımızın inkişafına təkan verəcək. Mən onu düşünürəm. Nəyə görə? Məsələn, bugün gəl etiraf eləyək ki, Azərbaycan çempionatında, aparıcı Premyer Liqa klublarında elə futbolçular var ki, onlar limit sayəsində bu klubda qalıblar və aylıq, nə bilim, 10 min, 15 min, nə bilim, nə qədər maaşlar, məvaciblər bilir ki, onsuz da ehtiyatda qalsa da, oynasa da pulunu alır. Mən də onu deyirəm ki, Azərbaycanda bir müəllimin, bir həkimin ortaya aylıq əmək haqqı 800-900 manat olduğu təqdirdə ehtiyat oyunçular skamyasında əyləşib, limit dolduran futbolçu 10 min, 15 min manat maaş almamalıdır. Niyə alsın ki? Burada sosial ədalətsizlik də var. Mən ilk öncə onu deyim və bu futbolçu artıq məcbur olacaq öz üzərində işləməyə, çalışmağa. Məsələn, artıq demək ki, qılıncı təpəsində olacaq. Məcbur olacaq ki, işləsin və haqqını versin. Haqqını versin, oynasın. Bax, mən iddia edirəm, bugün Azərbaycanda Qurban Qurbanovdan tutmuş, Samir Abbasov və yaxud da digərləri, Rəşad Sadıqov, yerli futbolçu daha çox fayda verirsə, inandırım sən o yerli futbolçunu oynadacaq. Həmişə oynadırdır, oynadırdır Qurban Qurbanov. Amma bu legioner limitin sərbəst olmanın nədir? Yəni, bir də var, keyfiyyətli oyunçunun gəlişi. Yəni, əgər pul silmək üçün ortada, pul qazanmaq üçün müxtəlif variantları əl atılacaqsa, yəni buna təbii ki, qarşıyıq. Bu özünü zaten göstərəcək və bu klublar məncə elə yavaş-yavaş çıxdaş olacaqlar. Yəni, ortadan qalxacaqlar. Amma əsas məsələ ondan ibarətdir ki, yəni bu yerli oyunçuda rəqabət aparacaq. O rəqabətə davamlı olduğu təqdirdə bizim mütəxəssislər fərq etmir. Legioner mütəxəssislər, və yaxud da elə deyək Gürcüstanlı Sadadzeni. Məsələn, Qəbələnin baş məşqçisi. O da yerli maaşın azamasını razılaşır, yetişdirir orada. Oynayacaq. Və istər-istəməz, burada nə qədər alırdın deyəcək. Məsələn, deyəcək Ramiz, burada nə qədər maaş alırdın deyəcək, məsəl üçün ayda 15 min manat. İndi maaşını salırıq 5 min manata işlə. Özünün bu bir mövsüm 10 dənə oyun oynasan, ondan yuxarı oynasan, bonus kimi sənin maaşını qaldıracaq. Məsələn, müxtəlif variantlar tətbiq edə bilərlər. Və eyni zamanda da bu istər-istəməz xaricdən gələn hər hansı bir 80 minlik, 90 minlik təklifə futbolçunu da getməyinə razı sala bilər bu limitin sərbəst. Oturub evimdə mən deyir, bunu allamsa niyə qıraqdan? Hə, bəli, indi deyəcək 20 min buradan 70 min məsələn Türkiyədə birinci liqasından verirlər. Gedəcək ora ki, pulu yenə də qazanmaq, o pulu saxlamaq. Yəni ona görə də məncə sərbəst limit ən azı bu zamanın sınağına buraxmalıyıq. Futbolumuzda görək bu nə effekt verəcək. Ən azı 2-3 il içərisində biz bunun şahidi olacaq. Bu inkişafımıza doğrumu təkan verdi, yoxsa yenə bəzi işbazların pul silməklərinə, qazanmaqlarına mı imkan yaratdı? Ortadan pullar itəcək. Paralar nərədə? Paralar nərədə? Yəni, həqiqətən, yəni bu tərəfdən, bu kontekstdən yanaşsaq, yəni məncə çox uğurlu bir seçim. Uğurlu tərəfləri var. Belə deyək də, bir qədər bizi həyəcanlandıran, bizi belə deyək də, harasa düşünməyə vadar edən milli komanda necə olacaq anlayışı var. Ya dostum, onsuz da milli komandamız yerlərdədir. Onsuz da bu legioner limitli milli komanda D divizyonuna düşdü. Bu legionersiz, limitsiz milli komanda D-dən Y-yə düşəsi deyil ki, ən minimumu buradır da, elə deyil. Yəni bizə görə Y də yarada bilərlər. Yəni ola bilər ki, yəni zarafatsız, yəni bu komandanın, milli komandanı düşünürüksə, buna görə legioner limiti təxmin olsa lazım deyil. Yox, milli məncə olmasa bu klublarımız da yaxşı futbol, bəli, tribunaya azarkeş zərb eləmək istəyirsə, keyfiyyətli legioner gəlməlidir. Yaxşı oyun olmalıdır. Yaxşı oyun olmalıdır meydanda. Və elə legioner limiti məsələsinə toxunmuşkən, elə Qurbanovla bağlı da bir xəbərimiz var. Bugün Sportinfo az saytında, elə bizim saytımızda dərc olunan bir xəbəri diqqətinizə çatdırmaq istəyirəm. Qarabağa 14 hücumçu təklif olundu. Qurbanov neçəsini seçəcək? Son vaxtlar Qarabağa təklif olunan hücumçuların sayı 14-ə çatıb. Bu barədə klubdan Sportinfo az saytına bildirilib. Verilən məlumata görə bir çox menecerlər tərəfindən adları təqdim edilmiş ön xətt oyunçularının siyahısının daha da genişlənməsi gözlənilir. Burada Türkiyə, İspaniya, Niderland, Polşa, Belçika, Braziliya, Argentina, Fransa kimi
Avropa və dünyanın bir sıra ölkələrinin çempionatında çıxış edən forvetlər yer alır. Artıq onlardan 3-4 nəfərlə təmas qurulub. Qurban Qurbanov irəli zonaya ən azı 2 transfer düşünür. Bəli, düşünməlidir də, çünki bu mövsüm hücum xəttində alternativsizliyin Qarabağ xüsusilə Avrokuboklarda bir çox maçlarda qurbanı oldu. Çətinlik yaşadı. Yəni təsəvvür elə Juninho'dan və yaxud da hansısa bir məsələn elə Qarabağda oynayan sonra Saint-Etienne getdi. Vadjidən, İbrahimə Vadjidən. Yəni sonra kim oynayır? Nəriman Axundzadə, Musa. Birdən ora düşmək. Yəni təsəvvür elə birdən 10-cu mərtəbədən düşürsən 1-ci mərtəbəyə. O elə layiq olduğu kimi klub komandanın Avrokuboklardan Azərbaycan çempionatına düşməsinə gətirib çıxarır. Bəli, yəni çox sürətli eniş. Bəli, o yüksək səviyyəyə. Juninho'nun da gedişi ilə tamamilə bitdi. O əksiklik hiss olunmağa başladı. Düzdür, qayıdıb o da formada deyil. Sən Qarabağla bağlı müəyyən fikirlərin nədir? Mən düşünürəm ki, hazırda ümumiyyətlə sizin yəqin ki kanalında, ümumiyyətlə Azərbaycanda futbol ictimaiyyətinin xüsusilə Qurban Qurbanovun son illərdə yaratdığı o ab-hava var da, Azərbaycanın Qarabağ anlayışı var və futbola baxmayan insanların belə futbolla bağlı tək gerçəkliyi Qarabağ olub son illərdə. Maraqlı bir məqam budur. Və mənə elə gəlir ki, sizin kanalın izləyicilərinin məhz bu verilişin əsas hissəsi biz bax bayaqdan limitə danışırıq. Qarabağa təklif olunan 14 hücumçu var. Bəli, onu danışırıq. Bura daha çox baxacaqlar. Çünki yaxın gələcəkdə o adları da sizə açıqlamağa çalışacağıq. O adları açıqladısa vəssalam. Bütün aləm transfer yatacaq. Yəni menecerlər qiymət qaldıracaq. Lazım deyil. Qarabağa da sərf eləmir adları açıqlanması. İstəmir artıq o hücumçuları. Yəni Qarabağın ən yaralı yeri, ən gözə görünən, bunun üçün yəni xüsusi mütəxəssisə ehtiyac yoxdur. Yəni futbola baxmayan adam belə görür ki, bu hücum xəttindən getmək olan şey deyil. Maksimum gedə bilərsən Tovuza qədər, yəni nə bilim Şamaxıya qədər. Sonra da gedə bilmirsən. Orada da gedə bilmirsən, orada sən məğlub edirsən. Ona görə də mütləq şəkildə bu komandanın Avrokuboklara çıxışı üçün, yaxşı çıxışı üçün hücumçuya və keyfiyyətli heyətə ehtiyac var. Hücumdan başlayan keyfiyyətli heyətə ehtiyac var. Məncə müdafiə və hücum xüsusilə. Çünki müdafiədə görürük ki, artıq Bədavi o yaşda deyil. Bəhlul bəzən yox, ümumiyyətlə Bəhlul zəif çıxış edir. Müdafiənin sağ cinahında Veşoviç oynayır, solda Elvin və Tural var, amma mərkəzdə Kevin Medina qalacaq, qalmayacaq, necə olacaq, bunlar bilmirəm necə olacaq, amma yəni müdafiənin mərkəzində heç olmasa 2 futbolçu və hücuma da 2 oyuncu lazımdır. Yankoviçin alternativi yoxdur. Roma var idi, heç olmasa deyirdin ki, Patrik Andrade, Roma nəsə idarə eləyər və s. Amma Yankoviç zədələndi. Qarabağın demək olar ki, mənim fikrimdir, elə bir beli qırıldı. Bəli. Azərbaycan çempionatında mənə elə gəlir ki, bu mənim şəxsi fikrimdir. Ən belə deyək, üst səviyyəli yarım müdafiəçi Marko Yankoviçdir. Mən Edvin Kuşdan bayaq danışdım, məsələn Edvin Kuş Neftçinin heyətindəki ən fantastik futbolçudur, ən çox bəyəndiyim oyunçudur. Emin Mahmudov yoxdur, amma o futbolçu gəlişindən indi bir haşiyə çıxaraq keçirəm bura, indi Montenegro futbolçusundan danışarkən. Yəni Emin Mahmudovun yoxluğunda Kuş gedir başla qol da vurursa, dayaq yarım müdafiəçi kimi oynayırsa, hücum qurmağa çalışırsa, deməli bu futbolçu yəni aldığı o bayaq maaş söhbəti var, 5-10 minə oturan orada kənarda çıxırlar arada bir isinmə hərəkətləri, 2-3 ötürmə, dala ötürmə, geri ötürmə və salam. Yəni bu deyil də. Edvin Kuş elə bir futbolçudur ki, bu dəqiqə onu götür Neftçidən ki, 5-liyə düşə bilməyən Neftçidən. Götür qoy Qarabağa. Qarabağda Patrik'i də bəlkə də ehtiyatda saxlayır. Məncə, mən Qarabağın yerində olsam, əgər bu Kuç... Dəyən görəsən olar. Təhər Neftçi düzəltməyə çalışırlar. Kuç var. Yəni həqiqətən Kuç əgər düşünülmürsə, yəni Qarabağ üçün idealdır. Ümumiyyətlə, yəni çox fantastik futbolçudur. Azərbaycan çempionatında oynayan ən yaxşı oyunçulardan biridir. Yankoviç o mənim üçün topdur. O Yankoviç. Yəni məsələn sənin sözünə qayıdım. Yəni Yankoviç olmadısa bir oyunda Qarabağın müdafiə ilə hücum var. Sən o xətləri çox yaxşı gedirsən. Orada gedib gələn oyuncu yoxdur, top aparan oyuncu yoxdur. Boşluq yaranır. Bir-birlərini tapmaq üçün hətta binokulla belə baxırlar ki, oyuncu haradadır, bu topu hara atar. Yəni ona görə də toplu topsuz oyunlarda, xətlər arası fazada, hücum fazası ilə yarım müdafiəni birləşdirən çox önəmli gücdür. Bunu qeyd edək və gələk Qurban Berdiyevə, digər Qurban adaşa. Deməli, o boyda Ruben Kazanı çalışdır, get Barcelonanı səfərdə məğlub elə, o cür çətin Avrokuboklar oyununa çıx. Yəni kənardan sakit otur, əlində təsbehini fırlat, nə bilim, dualarını oxuya-oxuya, gəl o boyda Qurban Berdiyev ol, Qurban Berdiyev deyə bəzən deyirlər, niyə Qurban deyirsən, Qurban. Qurbandır, eyni addır da, yəni. Sadəcə olaraq ilk
karyerasında, məşqçilik karyerasında ilk qırmızı vərəqəsini alıb. Təsəvvür elə, orada o gərginliyi hər birimiz gördük və oyundan sonra mətbuat konferansında da bunu deyib və xüsusilə deyib ki, düşünürəm, layiqli qələbə qazandıq. Bəlkə o aqressiya, o gərginlik də futbolçulara əlavə motivasiya da verə bilər. Xaricdən bir Fatih Terim nümunəsi vardı. Orada dava salardı, göndərirdilər tribunaya, komanda coşurdu. Orada onu Fatih Terim üçün oynayırdılar. Və orada mən hiss elədim ki, görüşün baş hakimi Elçin Məsiyevə nələrsə deyildi. Deyildi, adamsan adamlığın olsun, bu boyda Qurban Berdiyev gəlib bura. Tariximdə ilk dəfə qırmızı almışam və kim verir mənə bunu? Azərbaycanda Elçin Məsiyev. Yəni, güman ki, orada həddindən artıq etiraz var idi. Bilməm, bu qırmızı vərəqəlik deyil, buna mən qarışmıram. Amma Qurban Berdiyev, yəni məncə karyerasındakı ən çətin, ən enişli, yəni çətinliyi düzdür görüb, əlbəttə ki, o nə qədər çətinlik görmüş insandır. Yəni bu yaşında ən çətin dönəmlərini bəlkə də Turan Tovuz yaşayır. Çünki Azarkeş Avrokubok gözləyir, amma komandanın oyunu o deyil və heyət də o deyil. Bəli, oyunu deyil. Yəni məsələn, bəxti gətirib ki, Turan Tovuzun və Allah Taala oradakı azarkeşlərin üzünə baxıb ki, bu mövsüm nə Sabah, nə də Neftçi nəticə qazana bilmirlər. Yoxsa Turan Tovuza imkan verməyəcəklər. Qurban Berdiyev orada olsa da olmasa. Alternativləri də yoxdur. Yox, çox zəif heyətdir, çox zəif heyətdir. Yəni bu, əgər Avrokuboka bu formada gediləcəksə, heç gedilməz. Yəni, Avrokuboklara düşdün, vəssalam, bundan sonra çətin. Ən azı Avrokuboklara məncə bir fikir səsləndirəcəm. Bir çoxlarına qəribə gələ bilər. Amma Azərbaycanda mən elə düşünürəm ki, elə klub sahibləri var ki, yəni sponsorluq eləyənlər. Bəlkə də çoxu istəmir ki, Avrokuboklara vəsiqə. Təbii ki, məcbursan heyət, pul xərcləməyə, nə bilim, birdən-birə 7 oyuncu, 6 oyuncu ki, Avrokuboka gəlib 5-0, 6-0 uduzub qayıtmaqdansa, elə Avrokuboka vəsiqə qazanmaram, oturaram. Amma məsələ arasında ki, harasa başlayıb sonra pul qazanmaq variantları. Amma Turan Tovuzda da, amma belə deyək də, o da bir sual işarəsidir də. Yəni sən bu heyəti birdən-birə qrup gedib nəsə eləyə də bilməlisən. Bir uzun illərin nəticəsi olmalıdır, bəli, periodlar. Amma mən onu deyirəm ki, yəni Qurban Berdiyev bu potensial ola bilsin ki, olar. Yəni növbəti mövsümdə indi transferləri necə olacaq, Rusiya bazarına mı diqqət ayıracaq? Bu dəfə oldu o kimi. Mən Rusiya bazarında məsələn gətirdiyi o qapıçını heç bəyənmədim mövsümün əvvəlində. Yəni bu amma Samok pis deyil məncə. Hə, Kanavolov, yəni məncə gəldikləri kimi Tovuz Bakı qatarına bir bilet alınsın, Bakıdan da təyyarə ilə göndərsinlər gəldiyi yerə. Oradan artıq qatar yoxdur, məcbur uçmaq lazım. Uçmalıdır. Buradan Bakıya. Meydanda uça bilmirsənsə, qatarla, təyyarə ilə uçmalısın. Yəni ona görə də təbii ki, Tovuzda futbolun kütləviliyini hər birimiz istəyirik. Azarkeş amili faktoru çox önəmlidir. Bəlkə klub rəhbərliyinə o azarkeş amili təsir göstərir. Gördüyü işlərdə məsələn sonuncu açılan o yeni inzibati bina, yeni baza tikmək istəyirlər. Bakıdakı baza məsələsi. Yəni əslində klub rəhbərliyi futbolu dirçəltməyə çalışır, azarkeş də bunu istəyir. Nə lazımdır? Səbir və düzgün iş prinsipi. Ramiz, təşəkkür edirəm və mən sonda əziz tamaşaçılar Ramizin belə olar da. Tərlan Şahinoğlu ilə bir yerdə yaratdıqları bir YouTube platforması var. İdman səhifəsidir, YouTube kanalıdır. Futbolissimo. Elə altdan izləyirsiniz. Elə Ramizin Twitter'da Ramizdə altından göstərin. Düz sinəsinin üzərindən. Harada istəyirsiniz bütün mənim başımla göstərin. Bütün ekranı izləyin və həmin o daxil olun. Abunə olun və çox maraqlı çəkilişləri var. Futbol müzakirələri gedir. Hətta zarafatlarından belə qalmırlar. Ümid edirik ki, daha 10 mini, nə bilim, 20 mini adlayasınız və hər zaman da səni verilişimizdə görməyə şad olarıq. Təşəkkür edirəm. Sizə də uğurlar olsun. Bol-bolca uğurlar. Eyni zamanda təbii ki, Futbolissimo deməyə ehtiyac. Futbolissimo ilə yanaşı, yəni burada Sportinfonu izləmək. Eləcə indicə baxdığınız yerdə dayandırırsınız videonu, girirsiniz Futbolissimoya, abunə olursunuz. Bilirik ki, Futbolissimoya da abunə olundu. Allah razı olsun, çox sağ olun. Və eyni zamanda Sportinfo TV izləyiciləri yeni Azərbaycan İdman YouTube platformasında bir ilkə imza atacağıq. Həftə sonu sürprizlə qarşınızdayıq. Maç önü, maç sonu canlı yayımda. Azərbaycan derbisi, elə mi? Azərbaycan derbisini canlı stadiondan bağlantılarımız ola-ola sizlərə çatdıracağıq və
şərhlər bölümü, rəylər bölümü də açıq olacaq. Ürəyinizdən nə gəlir komandanızdan bağlı yazın, amma çərçivədə təbii ki, etika qaydalarına uyğun olaraq biz də sizin fikirlərinizi, azarkeş səsini buradan həmin o klublara çatdıracağıq, azarkeşlik elədiyiniz klublara çatdıracağıq. Yeni verilişlərdə görüşmək ümidi ilə inşallah həftə sonu Sportinfo TV-də gözləyirik. Abunə olun ki, canlı yayıma çıxan kimi sizə də bildiriş gəlsin və daxil olun, bizi izləməyə davam edin. Hələlik.